Ötən gün akşam saatlerinden başlayarak Qubada hava şəraiti kəskin dəyişib və rayona güclü qar yağıb. Adətən dağlıq ərazilərdə güclü qar müşahidə edilsə də, bu dəfə rayon mərkəzində yağıntının miqdarı çoxluq təşkil edir. Şimal-Şərq Regional Hidrometeorologiya Mərkəzindən verilən məlumata görə ən çox qar 20 cm olmaqla Qubanın Təngaltı kəndinə yağıb. Bundan başqa Qırız kəndində 14, Xınalı kəndində isə 8 cm qar müşahidə edilib. Rayon mərkəzində isə qarın qalınlığı 18 cm təşkil edib. Dağlıq ərazilərdə temperatur mənfi 15 dərəcəyə enib. Yerli sakinlərin sözlərinə görə uzun illər sonra Quba şəhərinə ilk dəfə bu qədər çox qar yağıb. Demək olar ki, son 5 ildə Quba ərazisinə bax belə qar düşməmişdi. Yəni hal-hazırda dünəndən yağan qarın qalınlığı 15-20 cm çatır. Bu da çox sevindirici haldır. Yəni nə üçün sevindirici haldır? Qarın yağması həm insanlar üçün, həm təbiət üçün sağlamlıq deməkdir. Mən adətə belə bir qarı uşaqlıqda görmüşəm. Hadisa bir bəlkə də bir 10-15 il bundan qabaq. Yəni bu bizim üçün həm sürpriz oldu. Yəni gözəl oldu. Qarın yağmağı həm təbiətə həm insanlar üçün çox gözəldir, yəni həm sağlamlıqdır, həm xəstəliklərin qarşısında yəqin ki alınar. Güclü şaxta ilə müşahidə olunan qarın yağması yolların buz bağlamasına səbəb olub, bu isə avtomobillərin hərəkətində çətinlik yaradıb. Yaranan çətinliyi aradan qaldırmaq məqsədi ilə Quba 5 saylı yol istismarı məhdud məsuliyyətli cəmiyyətinin canlı qüvvəsi və ağır texnikaları ərazilərə cəlb edilib, asfalt örtüyü qardan təmizlənib və yollara qumduz səpilib. Bütün avtogrederlerimiz, xüsusi qar təmizləyən maşınlarımız və canlı işçi qüvvəmiz işə sərf olunub. Hamısı iş başındadır və işlər yollarda hazırda qardan təmizlənmə işləri aparılır. Qar örtüyün təmizlənməsindən dərhal sonra yollara qum və duz qarşımı səpilməsi xüsusi qar təmizləyici və qum səpən maşınlarımız tərəfindən həyata keçirilmişdir. Hal-hazırda da texnikalarımız, avtogrederlerimiz və xüsusi texnikalar hamısı herkes işe cəlb olunub. Quba Xınalı yolunda hərəkət bərpa olunmuşdur. Hal-hazırda orada tam hərəkət bərpa olunub. İstər Quba Qusar yolu, istər Quba Xaçmaz və Quba Rusiya avtomobil yollarında da heç bir problem yoxdur. Qar örtüyü təmizləyirlər, avtogrederlər vasitəsilə təmizlənir və xüsusi qum səpən maşınlarla qum və duz qarşımı səpilmişdir. Süleyman İsayev həmçinin qeyd etdi ki, növbətçi texnika və canlı qüvvə 24 saat ərazidə fəaliyyətini davam etdirir. Yollarda hər hansı çətinlik yaranacağı təqdirdə dərhal tədbir görüləcək.